Oktyabrın 13-14-də Şuşada Türksoyu Mədəniyyət Nazirləri Daimi Şurasının 40-cı iclası keçiriləcək. Bu barədə açıqlama verən Türksoyun Başkatibinin müavini Said Yusuf bildirib ki, toplantıda 6 qurucu ölkənin Türkiyə, Azərbaycan, Qazaxıstan, Qırğızıstan, Türkmənistan, Özbəkistanın mədəniyyət nazirləri iştirak edəcəklər. Ənənəvi olaraq iclasda Türksoyun fəaliyyəti müzakirə ediləcək. 2024-cü il üçün planlar açıqlanacaq, qərarlar qəbul olunacaq.